Bakıda intihara, cəhd hadisəsi baş verib. Big Az reporta istinadən xəbər verir ki, hadisə Yasamal rayonunda qeydə alınıb. 1991-ci il təvəllüdlü Cəfərova Nigar Musaqızı və onun 4 yaşlı oğlu 2016-cı il təvəllüdlü Manafov Hüseyin Cavidoğlu, habelə qadının digər az yaşlı oğlu özlərini yaşadıkları binanın 4-cü mərtəbəsindən atıblar. Ağır bədən xəsarətləri alan yaralılar xəstəxanaya çatdırılıblar. Ananın və övladlarının vəziyyətlərinin ağır olduğu bildirilir. Hadisənin təfərrüatı araşdırılır.